Salam hörmətli izləyicilər, mən bugün Kanal 13-ün izləyicilərinə Azərbaycan dövlət bayrağı haqqında danışmaq istəyirəm və dövlət rəmzlərinin əhəmiyyətini vətəndaşlarımızla bölüşmək istəyirəm. Hər bir millətin simasını müəyyən eləyən onun dövlət rəmzləridir. Hər bir dövlət özünün rəmzləri ilə dünyada tanınır, yəni rəmzlər toxunulmazdır və bu rəmzlərin sırasında həm gerb, həm dövlət bayrağı, həm dövlət himni xüsusi mahiyyət daşıyır, xüsusi əhəmiyyətə malikdir. Mən orduda xidmət eləyən zaman yaddaşımda bir məsələ hakim olub. O vaxta qədər mən bayrağın əhəmiyyəti haqqında məlumata malik deyildim. Təbii ki, söhbət 19-20 yaşlı gəncin düşüncəsindən gedir. O vaxtı xidmət etdiyim hərbi hissədə bir sayılı postu bizə göstərdilər. Bir sayılı postda xidmət etdiyim hərbi hissənin döyüş bayrağı qorunurdu və o vaxtı bizi o postla tanış eləyən zabit bizə izah etdi ki, əgər hərbi hissənin bayrağı əlindən alınırsa və döyüş gedişində itirsə, həmin hərbi hissə dərhal ləğv edilir və hərbi hissənin mövcudluğu, bayrağın mövcudluğu ilə bağlı olur. O vaxtı mənim o gənc olaraq, yeniyetmə olaraq yadımda qalan bu his məsələ bir qədər sonra siyasi proseslərə qoşulduqdan sonra dövlətə yönəlik, dövlət bayrağına yönəlik məsələlərə yansıdı və biz o vaxt tələbə olaraq bu hərəkətə qoşulan zaman Azərbaycanın dövlət müstəqilliyinin bərpası zamanı 1918 və 20-ci illərdə mövcud olmuş dövlətin siyasi varisi kimi dövlətimizin bərpası təbii ki, mənə də bir gənc kimi sevindirirdi və həmin mövcud olmuş dövlətimizin atributlarının yenidən bərpa olunması, onun himninin və bayrağının bərpa olunması və dövlət rəmzləri kimi qəbul olunması təbii ki, bizi sevindirməyə bilməzdi, çünki biz həmin bayrağı meydanlarda görmüşdük, qeyri-rəsmi vəziyyətdə onu sevirdik, amma o bayrağın rəsmi dövlət statusu alması təbii ki, bizi sevindirməyə bilməzdi. Bayraq dövlət dili kimi, bayraq him kimi, bayraq dövlətin özü kimi əhəmiyyətə və mühümlüyə malikdir. Yəni, hərbi hissədən gətirdiyi nümunədən belə bəlli olur ki, əgər dövlətin də bayrağına hörmətsizlik göstərilirsə, dövlətin də bayrağı ayaq altına atılırsa, bu, dövlətin məhv olması anlamına gəlir. Bu baxımdan mən Ramiz Səfərovun hərəkətini çox yüksək qiymətləndirirəm və Azərbaycan bayrağını təhqir etmiş ermənini qətlə yetirməsi düzgün hərəkət olub və hesab edirəm ki, Azərbaycan bayrağına qarşı heç kəs hörmətsizlik eləməz. Bu bayraq millətin namusu və millətin simasıdır. Təəssüf doğuran fakt ondan ibarətdir ki, başqa misallar da olub bizim hərb tariximizdə, yaxın hərb tarixini mən nəzərdə tuturam. Mən acı kadrları görmüşəm ki, əsir düşmüş bizim şəhid evladlarımıza, bayrağımıza hörmətsizlik göstərməyi təklif olunub yaşamaqlarının müqabilində. Onlar bu şərəfsizliyi qəbul eləməyiblər. Yəni, biz də salamat olan insanlar da öz bayrağımızı qorumağa bacarmalıyıq və bayrağımıza qarşı göstərilən sayğısızlığın cavabını verməliyik. Mən bu günləri bu son bir ildə bayrağımıza göstərilən hörmətsizlik haqqında danışmaq istəyirəm və bu hörmətsizlik təəssüf olsun ki, son bir ildə göstərilməyib. Son bir ildə bunun apogeyi ortaya çıxıb. Mən əvvəl çıxışımı bayraq haqqında çıxmışam, bayraq meydanı haqqında vəziyyətlə əlaqələndirmək istəyirəm. Bilirsiniz ki, bu hökumət bütün avtoritar rejimlərə xas olan bayraq kampaniyasına başlamışdı. Bayraq meydanında bir bayraq ucaldılmışdı. Təbii ki, hamımız üçün baş ucalığı idi, amma şəxsən bu sistemin o bayrağa sayğısından deyil, özlərinin möhtəşəmliyindən xəbər verən bir layihə idi həmin layihə. O layihənin başına yarı erməni əsilli Rəşad Məmmədov adlı bir adam gətirilmişdi. Təəssüf olsun ki, bu dəfə də bayrağımızla bağlı olan işlər
erməni qadın daşıyan adama təslim edilmişdi. Və Rəşad Məmmədov haqqında, Məmmədov Martirosov haqqında bu hakimiyyətin özünün mətbuatında yazılan xəbərlər var. Və bu adama bütün dövlət gələnəklərini tapdalayaraq bu dələduza dövlət əmlakını mənimsəmiş adama bayraq meydanının tikilməsini tapşırmaq, orada insanlara haramçılıq eləyib haqqına girmək, öz şəxsi mənfəət qazanması müqabilində bayraq meydanını lazım olmayan şəkildə mühəndis hesablamalarına söykənməyən şəkildə inşa edilməsinə rəhbəri eləmiş bir şəxsə həvalə edilməsi bu hakimiyyətin növbəti səhvlərindən biridir. Və bu hakimiyyətin barmaqarası bu cür məsələlərə, milli əhəmiyyətli məsələlərə baxması səbəbindən həmin şəxsin gördüyü işin nəticəsində bu günləri bayraq meydanı bayraqsızdır. Və həmin bayraq meydanı haqqında, onun tikilməsi haqqında mən bəzi məlumatlar əldə eləmişəm. Baxın, bunlar həmin tikintiyə Rusiyadan o tökmə işinə baxan, yəni latundan hazırlanan o himnin sözlərini hazırlamaq üçün 20-25 nəfər mütəxəssis gətiriblərmiş. Onların hər birinə küllü miqdarda vəsait veriblər Azərbaycanda. Baxmayaraq ki, o mütəxəssislər Azərbaycanda da var. Azərbaycanlılara da o pulu vermək olardı, Azərbaycanlılara da o işləri gördürmək olardı. Amma nədənsə həmin pulu Rusiyadan gətirilmiş, gündə hər gün içən insanlara həvalə edilmişdi o işlər və ümumiyyətcə bayraq meydanının tikilişi zamanında, o bayraq meydanının istismara verilməsi zamanında sonradan məlum oldu ki, küllü miqdarda vəsait mənimsənilib və həmin şəxs o Məmmədov, Martirosov adı ilə bu hakimiyyətin mətbuatında adı göstərilən o Rəşad deyilən şəxs 2000 metr kvadrat sahəyə malik olan mənzildə yaşayır. Və bu günləri həmin onun həmin mənzildə yaşaması öz qan qohumları ilə bir yerdə Azərbaycanda müxtəlif əyləncə mərkəzlərində keyf etməsinin müqabilində Azərbaycanda xeyli sayda insanın mənzil haqqı tapdalanıb, onların pulu mənimsənilib, indi isə bayraq meydanı çökəcək deyənə həmin o dirək sökülüb yerə qoyulub və bu günlər Azərbaycan bəlkə dünyada yeganə dövlətdir ki, bayraq meydanı bayraqsızdır. Yəni, bu bayraq məsələsi çox ciddi məsələdir. Azərbaycan iqtidarı bu məsələyə diqqətlə yanaşmalıdır və hörmətsizliyi heç bir halda etməməlidir. Mən öz tərəfimdən çağırıram ki, bu bayraq da Qarabağ məsələsi kimi nə iqtidarın, nə müxalifətin bayrağı deyil. Bu bayraq millətə məxsus olan dəyərdir və bu bayrağa hörmət eləmək hər bir şəxsin işi və vəzifəsidir. Və mən çox qətiyyətlə pisləyirəm ki, bu illəri sərhəd qoşunlarının şousunda Azərbaycanda 5100 metr uzunluğunda bayraq hazırlanılıb və qoşunlar torpaqları azad etmək üçün deyil, torpağın işğaldan azad edilməsi üçün deyil, müxtəlif şou tədbirlərinə cəlb edilir. Bu, hamı bilməlidir ki, Azərbaycanın bütün qoşun növləri Azərbaycanın dövlətinin ərazi bütövlüyünə və suverenliyinə cavabdehlik daşıyır. Bunlar sirk artisti deyirlər ki, bayrağın qaldırılması ilə, onun üzərində helikopterin uçulması ilə, uçurdulması ilə, güya 8 dənə helikopter uçurdu, bunlar bizim 8 göyşəli ulduzumuza uyğundur. Bunlar Qarabağ atlarını, güya Qarabağ atlarının qədrini bilər. Qarabağ atlarının qədrini bilmək lazımdır. O da tarixən həmin torpaqlarda yetişmiş o Qarabağ atlarının gəzdiyi Qarabağ çöllərini, Qarabağ torpağını azad eləmək haqqında düşünməlidir bu ordu. Konkret olaraq sərhəd qoşunları. Biri tort pişirirdi öz vəzifəsini artırmaq üçün Gəncədən Sumqayıta, Sumqayıtdan Bakıya transfer elədi. İndi bu bayraq uzada gedir, bu da görüşür, başqa artımlar istəyir öz vəzifəsində. Ordunun vəzifəsi bayrağa hörmətsizlik eləmək deyil. Bayrağın konkret ölçüləri Azərbaycan qanunvericiliyində göstərilib və bayraq mütləq Konstitusiyada göstərilən şəkildə, qanunlarda təsbit olunmuş şəkildə ifadə olunmalıdır. Mən nəyə görə sərhəd qoşunlarının bayraq məsələsindən narahat olmağa başladım? Çünki həmin göstəridə bayraq lazım olan şəkildə göstərilməmişdi və bu bayraq bizim hörmətli başnazirimiz, növbəti dəfə hörmətli başnazirimiz səhvi nəticəsində bayrağımız
ötən ilin iyul ayının 21-dən səhv asılmağa başlayıb, səhv təqdim olunmağa başlayıb. Mən də o barədə əsas danışmaq istəyirəm ki, Azərbaycan dövlət bayrağı 2005-ci ildə təsbit olunmuş və 2013-cü ildə şaquli vəziyyətdə asılması qaydaları ilə bağlı çox normal asılma qaydasına malik olub və bizim qanunvericiliyə və konstitusiyada təsbit olunmuş formada bayrağın asılmasına qərar vermişdi. Amma nədənsə ötən il, iyun ayının 21-də bizim fransız dili müəllimi Noruz Məmmədov növbəti dəfə bu bayrağın asılmasında dəyişikliyə yol verib. Dəyişikliyə yol verib və onun qəbul elədiyi qərara əsasən bayrağın şaquli vəziyyətdə asılması zamanı bizim bayrağımız bax bu cür bayrağın şaquli asılarsa mən bu üfüqi bayrağıdır. Bu üfüqi bayrağın şaquli bayrağa heç bir aidiyyəti yoxdur. Şaquli bayrağın asılması bax bu qaydada təsbit edilib. Yəni yaşıl rəng solda, qırmızı rəng ortada, göy rəng türkçülüyün rəmzi isə sağ tərəfdə. Yəni üçüncü prinsip kimi təsbit edilib. İndi mən bunların dünyadan olan örnəklərini deyəcəm və bayraq necə asılmalıdır, şaquli versiyası necə olmalıdır, mən Noruz Məmmədov buradan izahat verməyə çalışacağım. İstəyəcəm ki, Noruz müəllim də bu məsələdə diqqət nümayiş elətdirsin və bayrağa sayğısızlığı aradan qaldırsın. Mən bu faktı gördükdən sonra həm verdiyim müsahibələrin birində qanuna uyğun asılmış qərargah bayrağımıza iradları eşitdikdən sonra isə sərhəd qoşunlarının bayrağını gördükdən sonra mənim üçün bir maraqlı sual yarandı ki, bizim tamaşaçılar nəyə görə Noruz müəllimin imzaladığı sənədə etiraz edilir. Mən də açıqdan etiraf edeyim ki, bu məsələyə diqqət yetirməmişdim. Diqqət yetirməmişdim və hesab eləyirdim ki, əgər bu qərarla təsbit edilibsə, yəni ki, ündə ağıllı adamdırlar da, bunlar düz eləyərlər. Amma dövlət dünya bayraqlarına nəzər saldım və görüm ki, dünyada bayraqların şaquli və üfüqi vəziyyətdə asılması praktikası nədən ibarətdir? Bir qanuna uyğunluğa rast gəldim. Bu qanun uyğunluğa görə 2 kolor olan 2 rəngli Ukrayna bayrağı nümayiş elətdirirəm sizə. Ukrayna bayrağında səmanın rəmzi olan göy rəng, daha doğrusu üfüqi versiyada səmanın rəmzi olan göy rəng və torpağın, taxılın, bərəkətin rəmzi olan sarı rəng bax, bu cür üfüqi versiyada göy və sarı olaraq təsbit edilib. Ukrayna bayrağının şaquli versiyasında yuxarıda olan göy rəng sol tərəfdə, torpağın rəmzi olan, bərəkətin rəmzi olan, zəminin rəmzi olan sarı rəngi isə sağ tərəfdə göstərilib. Bu, Ukrayna bayrağının şaquli versiyası 2 variantda və üfüqi versiyasıdır. Yəqin tamaşaçılarımız qanun uyğunluğu tutdular. Yuxarıdakı rəng soldan sağa oxunma qaydasına görə göy və sarı olaraq bu cür Ukrayna qanunvericiliyində təsbit edilib. İndi digər araşdırmam zamanı mənim üçün maraqlı oldu ki, bu hakimiyyətin istinad elədiyi Rusiya hökumətinin bayrağı nə vəziyyətdədir? Onların bayrağı üç rəngli bayrağıdır, trikolordur və üç rəngli bayraq Rusiyada üfüqi vəziyyətdə ağ, göy və qırmızı rənglərdən ibarətdir. Rusiya qanunvericiliyi ilə təsbit olunmuş, soldan sağa gələrək, yuxarıdakı birinci prinsip şaquli halda sol tərəfdə, göy rəng ikinci, qırmızı rəng isə üçüncü halda, üçüncü versiyada təsbit edilib. Yəni, üfüqi vəziyyətdə olan bayraq birinci oxunma ardıcılığına uyğun olaraq ağ, göy, qırmızı, yəni ağ, göy, qırmızı şəklində təsbit edilib. Məni SSRİ məkanından kənar dövlətlər maraqlandırdı. Ona görə də üç rəngli bayrağı olan Almanya bayrağına müraciət etdim. Almanya bayrağının üfüqi variantı bax budur. Yuxarıda qara rəng, ortada qırmızı rəng, sonuncu rəngi isə sarı rəngdir. Ki, Almanya Federativ Respublikasının dövlət bayrağı bax bu ardıcıllıqla təsbit edilib. Almanya bayrağının Almanya qanunvericiliyi ilə təsbit olunmuş şaquli versiyası bax bu iki versiyada nümayiş etdirilir. Yəni yuxarıdakı rəng soldan sağa müvafiq olaraq solda,
sonra isə qırmızı rəng, sonra isə aşağıda olan sarı rəng təsbit edilib. Eyni zamanda flagstokda da olan nümunə, gerbli nümunə bax bunu ifadə edir. Mənim müşahidələrimin maraqlı tərəfi latın qrafikası ilə deyil, soldan sağa deyil, ərəb və fars qrafikasına uyğun olaraq sağdan sola yazılan dövlətlərin bayrağı mənim üçün maraqlı oldu. Ona görə də qonşu və qardaş İran İslam Respublikasının bayrağını araşdırdım. Həmin qonşu dövlətin bayrağında yaşıl İslamı təmsil edən rəng yuxarıda, birinci prinsip kimi, ikinci ağ rəngdi, üçüncü isə qırmızı rəngdi və ortada Allah adında bir gerb işarəsi var. İran dövlətinin Şaqulu Aslan versiyada bayrağı, gördüyünüz kimi yuxarıdakı rəng, yaşıl birinci prinsip sağda qoyulub. Yəni, sağdan sola ardıcılığı müəyyən edilib. Mən bunu Novruz müəllim üçün deyirəm. Novruz müəllimin xəbəri olsun, bir dünyanı araşdırsın. Sağdan sola, yenə də təkrarlayıram, əlifbanla yazan dövlət olan İran İslam Respublikasında Şaqulu bayraqda birinci prinsip sağda, solda daha doğrusu, ikinci prinsip ortada, üçüncü prinsip isə sol tərəfdə təsbit edilib. Bu o deməkdir ki, bu gətirdiyim analogiyalar və elementar məntiq onu deyir ki, Azərbaycan Respublikasının bayrağı üfüqi vəziyyətdə bax bu cürədir. Birinci prinsip göy prinsipdir, yəni türkçülük prinsipidir, azərbaycançılıq prinsipi kimdə təsbit edilə bilər. İkinci rəngi qırmızı, üçüncü rəngi isə İslamın rəngidir. Bu o deməkdir ki, birinci prinsipimiz bizim türkçülük prinsipidir. Yəni, bizim Şaqulu bayrağımız asılan zaman ardıcıllıq soldan sağa gözlənilməlidir. Yəni, birinci prinsip göy, Almanyada, Rusiyada, Ukraynada olduğu kimi, ikinci prinsip qırmızı, üçüncü prinsip yaşıl prinsip. Yəni, biz soldan sağa oxuyan dövlət olduğumuza görə, əlifbamız soldan sağa yazıldığına görə məntiq bunu deyir. Dünya praktikası, dünya təcrübəsi də bunu göstərir. Novruz Məmmədov versiyasında necədir? Bizim bayrağımız bax bu cür asılmalıdır. Birinci prinsip İslam, ikinci prinsip müasiri, üçüncü prinsip isə türkçülük. Mən ona görə Novruz Məmmədovu çağırıram ki, səhv qərarını düzəltsin. Mən ondan əl çəkən deyiləm. Bu qərar Azərbaycan xalqının bayrağına hörmətsizlik və sayğısızlıqdan başqa bir şey deyil. Bu hökumət hər bir şeyimizə əl uzatmışdı, güzaramımızə əl uzatmışdı, gələcəyimizə əl uzatmışdı, uşaq pulu vermirdi, maaşlarımızı gülünc vəziyyətdə saxlayır, torpağımızı işğalda saxlayır. İndi bunlar bizim bayrağımıza girişməyə başlayıblar. Novruz Məmmədova mən buradan xəbərdarlıq eləyirəm. Mən ondan əl çəkən deyiləm, onu hər yerdə biabır eləyəcəm. Bu adam Azərbaycan xalqının bayrağına sayğısızlıq və hörmətsizliyi nümayiş elətdirir. Və mən dünənləri onun məhkəməyə verilməsi ilə bağlı perspektivi hüquqşünaslarla araşdırmışam. Çox təəssüf olsun ki, Azərbaycan qanunvericiliyində hüquqi normativ aktar statusuna malik olan sənədlər və addımlar barədə məhkəmə mübahisələndirilməsi qaldırmaq olmur. Amma mən Azərbaycan Respublikasının prezidentinə müraciət eləmək hüququna malikəm və dünənlər artıq tapşırıq vermişəm ki, Respublikanın prezidenti hörmətli İlham Əliyevə mənim adımdan məktub hazırlansın və o məktubda Novruz Məmmədovun əməlinə qiymət verilməsi istənilsin və xahiş edilsin. Bu məktub bu həftə ərzində Prezident Əliyevə çatdırılacaq, ən azı göndəriləcək və ondan da xahişim ondan ibarətdir ki, bu mətbuat vasitəsilə, sizin televiziyanız vasitəsilə Azərbaycan bayrağına qarşı olunan hörmətsizlik aradan qaldırılsın. Əgər Azərbaycan Respublikasında birinci prinsip bayrağda təsbit edilmiş birinci prinsip türkçülük deyil, İslamçılıqdırsa, onu onda zəhmət çəksinlər, referenduma çıxartsınlar, Azərbaycan xalqının rəyini örgənsinlər və ondan sonra Novruz Məmmədov da üfüqü bayrağının da dəyişdirilməsi haqqında qərar imzalasın. Yox, nə qədər ki, Azərbaycan bayrağında, üfüqü versiyasında birinci prinsip türkçülük, ikinci prinsip müasiri, üçüncü prinsip İslamdırsa, o zaman Azərbaycan xalqının üfüqü bayrağında da ardıcıllıq, bax bu ardıcıllıq gözlənilməlidir. Bütün dünya dövlətlərinin bayraqlarında olduğu kimi oxunma ardıcıllığına müvafiq olaraq türkçülük, müasiri və İslam ardıcıllığı gözlənilməlidir. Mən başa düşürəm, hakimiyyətdə ola bilər kimlərsə,
türkçülüyə nifrətlə yanaşırlar və onu ölkədə üçüncü prinsip kimi, bəlkə də bayraq prinsipi kimi görmək istəmirlər. Bu ola bilər, bu onların hüququdur. Amma onlar bilsinlər ki, bu bayraq bizə qurucu babalarımızdan, Məmməd Əmin Rəsulzadə və onun komandasından miras qalmış bir bayraqdır. Onlar kabinetlərində bu bayraq altında oturmaq istəməsələr də belə, oturmağı məcburdurlar və oturacaqlar da və onların borcu bu bayrağın prinsiplərinə hörmət eləməkdir. Yox, əgər bunlar bu bayrağın prinsiplərini saymırlarsa, başda Novruz Məmmədov olmaqla, zəhmət çəkib Azərbaycan xalqına hesabat versinlər və Azərbaycan xalqının rəyini örgənsinlər. Nə qədər ki, bu rəydə dəyişiklik yoxdur, mən bu millətin evladı kimi, bu millətin yaratdığı siyasi təşkilatın rəhbəri kimi, bir hərəkatın idarə heyətinin üzvü kimi bunu Növruz Məmmədovdan davamlı olaraq tələb edəcəm. Bu halda isə, bu mərhələdə isə mən ölkə başçısı Respublika Prezidenti İlham Əliyevə müraciət edirəm ki, hörmətli İlham müəllim, Azərbaycan xalqının bayrağına, simvoluna, namus rəmzinə hörmətsizlik və sayğısızlıq var. Mən sizdən xahiş edirəm ki, bu hörmətsizliyi, bu səhvi, bu yanlışı aradan qaldırmaqda bizə yardımcı olasınız. Çünki bizim məhkəmələr vasitəsilə bu problemi həll etmək imkanımız mövcud deyil. Təşəkkür edirəm sizə, ümidvaram ki, bu xahiş icra olunacaq.